31 Mart soyqırım günü münasibətilə Milletvekili Yeni Azərbaycan Partiyasının İdeologiya Şöbəsinin müdürü politolog Elmar Nesrov Milli Xəbər Aza bildirib ki, Erməni Bolşevik Birləşmələri tərəfindən xalqımıza qarşı amansızcasına törədilmiş soyqırım aktları bəşəri cinayətdir, insanlığa sığmayan vəhşilikdir. Erməni dövləti tarixən böyük dövlətlərin alətləri olmuşdur. Deputat onu da bildirib ki, bununla bağlı vətəndaş cəmiyyət tərəfindən davamlı olaraq dünya ictimaiyyətinə məlumatlandırılmalı, təbliğat, təşviqat işləri davam etdirilməlidir. Erməni daşnak və bolşevik hərbi birləşmələrinin Azərbaycanlılara qarşı 1918-ci ildə törətdikləri cinayət, bəşəri cinayət, soyqırım cinayəti bu heç bir halda təsadüfən baş verməyib. Bu məqsəd yönlü şəkildədir və sual yarandı ki, məqsəd nədir? Əvvəl onu qeyd edeyim ki, ermənilər uzun bir tarixi dövrdə böyük dövlətlərin əlində alət olublar. Hələ birinci Pyotr zamanında onlardan Bakı şəhərini, Xəzərin şimalını işğal etmək üçün bir vasitə kimi istifadə etmək niyyəti var idi. Birinci Nikolay 1828-ci il mart ayının 21-də hətta onlar üçün bir erməni vilayəti də yaratdı Azərbaycan ərazisində. Və o zamandan başlayaraq əsası 1813-cü il Gülüstan və 1828-ci il Türkmənçay sülh müqavilələrindən başlayaraq ermənilərin həm İrandan, həm də Türkiyədən Azərbaycana köçülməsi prosesi başlandı. Və beləliklə, məqsəd nə idi? Burada bir məqsəd yoxdur, bir neçə məqsəd var. Əsas məqsədlərdən biri o idi ki, münbit şərait ələ keçdiyi bir zamanda, münbit şəraitin yarandığı bir vaxtda, deməli, böyük dövlətlər öz geosiyasi məqsədlərini həyata keçirmək üçün ermənilərdən istifadə etmək istəyirdilər və onlara vədlər də verirdilər. Və birinci dünya müharibəsinin yekunlaşması, yekun mərhələsi və həmin münbit şəraiti ermənilər üçün təmin etmiş oldu. Bilirsiniz ki, Rus-Qafqaz cəbhəsi dağılmışdı. Söhbət 1918-ci ilin sonu reallığından gedir. Və Rus əskərləri az, yalavaz, sabahkı günə inamı olmadan məğlub ovqatda geri çəkilirdilər. Rusiyaya vətənlərinə qayıtmaq istəyirdilər və geri qayıdarkən Azərbaycan kəndlərindən keçir, orada əhalinin hücumlar təşkil edir, soyğunçuluğuna məşğul olurdular və Bakıya gəlib çatanda, Bakıdan keçəndə gördülər ki, Bakıda 1917-ci noyabr ayından Sovet hakimiyyəti var, 1917-ci dekabr ayından qatı deməli, bir daşnak olan, 1990-cı ildən onun daşnak olduğu bəlli idi, daşnak sütun üzvü idi. Deməli, Stepan Şamiyanı Lenin Qafqaz üzrə fövqəladə komissar təyin eləmişdi. Və onun da məqsədi güya ki, o bolşevik cildində idi. Güya ki, onun məqsədi o idi ki, Sovet hakimiyyətini genişləndirmək, yaymaq, bütün Azərbaycanda tətbiq etmək. Əslində isə özünün o daşnak ovqatında idi. Məqsəd o idi ki, bir nömrəli məsələlərdən biri oydu ki, Lenin də onun qarşısında vəzifə qoymuşdu. Elə etməlisiniz ki, Bakıda tam hakimiyyət bolşeviklərin əlində keçsin və bu artıq bütün regionlara yayılsın. Və hətta Leninin sözləridir, deyirdi bizim üçün Bakı iqtisadi baxımdan nə dərəcədə əhəmiyyətlidir sualını verərkən. Demiş ki, Bakı bizim üçün ilk növbədə neftdir, işıqdır, enerjidir. Və o zamanki müharibənin sonunda iki şəhərin bu baxımdan, enerji baxımdan strateji əhəmiyyəti var idi. Biri Mosul idi, biri də Bakı şəhəri idi. Və bu baxımdan Bakıda hakimiyyətin tam ələ keçirilməsi, çünki Bakıda bilirsiniz ki, həm müvəqqəti hökumətin qurumları var idi, həm müxtəlif milli şuralar mövcud idi, həm bolşeviklər var idi, həm digər SR-lər, menşeviklər və digər deməli, siyasi qruplaşmalar da mövcud idi və bu reallıq bütün hakimiyyətin bolşeviklərin əlində keçməsi məsələsi qoyulmuşdu. Amma daşnak, deməli, Stepan Şamiyan bu məqsədə nail olmaq üçün həm də milli zəmində qırğın törətməyi özü üçün hədəf seçmişdi. Məqsəd də nə idi? Məqsəd o idi ki, Böyük Ermənistan xülyasına yaşayırdılar. 1918-ci ilin mart ayının 30-da, dəqiq deyim 16:40-da erməni kilsəsinin qarşısından Azərbaycan müsəlman, türk müsəlman əhaliyə qarşı qiyam başlanır. Qırğın başlanır, daha doğrusu qırğına, soyqırımı həyata keçirməyə başlayırlar. Və o zamanları artıq 12 min Azərbaycanlı türk müsəlman əhali deməli, qırğının qurbanına çevrilir, soyqırıma məruz qalır. Bununla kifayətlənmirlər.
və eyni zamanda çox dəhşətli qırğınlar törədilir Şamaxıda, sonra Qubada, Hamazabsda, Lalayanda onların vəhşiliyinin miqyası yox idi. Və xüsusilə də Qubada törədilən bu soyqırım siyasətində küt alətlərdən istifadə edirlər və həmin o Qubadakı memorial kompleksdə, soyqırım memorial kompleksində 500-dən çox orada deməli, kəllə sümüklərinin tədqiqatı nəticəsində məlum olur ki, 50-dən çox uşaq, 100-dən çox qadın qətlə yetirilir və əksər hallarda da çəkizlə, baltı ilə istifadə olunub, mismarları insanların başına vurulmuşlar. Bu qədər deməli, qeyri-insani cinayətlər törədiblər və təkcə bu ərazilərin kifayətlənməyiblər. Göyçayda, Göyçay qəzasında, bundan sonra Səlyanda, Naxçıvanda, İrəvanda, Cənubi Azərbaycanda, Xüsusilə də vəhşiliyin miqyası çox dəhşətli olub Qərbi Azərbaycanda, o zaman Ararat Respublikası idi, indiki Ermənistan ərazisində. Oradakı vəhşiliyin miqyası daha böyük olub. Bilirsiniz ki, bu hadisələrlə bağlı, bu erməni vəhşiliyi ilə bağlı 1918-ci ilin iyul ayının 15-də Ələkbər bəy Xasməmmədovun rəhbərliyi altında bir fövqəladə təhqiqat komissiyası yaradıldı. Həm Bakıda, həm Şamaxıda, Qubada törədilmiş bu bəşəri cinayətin, soyqırım cinayətin araşdırılması ilə bağlı bu komissiyanın 14 üzvü var idi. Və araşdırmalar nəticəsində çox dəhşətli faktlar toplandı. 36 cildlik deməli, faktoloji baza toplandı. 3500 səhifəlik materialdan söhbət gedir və faktlarla, argumentlərlə, şahidlərin dindirilməsi nəticəsində sübuta yetirildi ki, Azərbaycan xalqına qarşı 18-ci il mart, aprel, iyun, ta iyul ayına qədər sözün həqiqi mənasında ən bəşəri bir cinayət, müharibə cinayəti, soyqırım cinayəti törədilib. Ölkə Prezidenti Cənab İlham Əliyev 31 mart Azərbaycanın soyqırım günü ilə bağlı imzaladığı sərəncamla bu soyqırımın 100 illiyi ölkəmizdə qeyd olunub. Eyni zamanda ölkəmizin hüdudlarının kənarda o 100 illik qeyd olunub. Azərbaycanın xarici ölkələrdəki səfirlikləri bu bəşəri cinayətinə bağlı tədbirlər silsiləsi keçiriblər. Çox sayılı tədbirlər keçirilib və xüsusilə də həmin soyqırım siyasəti təkcə 1918-ci ildə olmayıb. Ondan sonra dünyanın gözü qarşısında 1992-ci ilin fevralın 25-dən 26-sına keçən gecə Xozalı soyqırımı baş verdi. Bütün dünyanın buna şahidi getdi. Və Xozalı soyqırımı 20-ci əsrin ən dəhşətli faciələrindən biridir. Məqsəd yönlü şəkildə məhz Azərbaycanlı olduğuna görə, yəni milli, etnik, dini zəmində bu cinayət baş verib. İlk növbədə o şəhidlərimizin qisasını almış oldu. Və bu günləri o soyqırımın qurbanları ruhu şaddır. Şaddır ki, bugün Azərbaycan torpaqlarının bütövlüyü təmin olunub, qisas artıq alınıb, biz intiqamımızı almışıq və hesab edirəm ki, gec-tez ədalət öz yerini tapır. Jale Ağakişi qızı, Kamran Pirəliyev, Milli Xəbər.